Salam dostlar, kanalıma xoş gəlmisiniz. Son zamanlar insanlar eBay-da satış etmək, dropshipping ilə məşğul olub pul qazanmaq və satıcı olmaq haqqında məlumat axtarır. Amma internetdə bu mövzuda çoxlu yanlış və yararsız mənbələr var və bunun yollarını doğru şəkildə öyrənmək üçün variantlar axtarırlar. Mən də fikirləşdim sizə uyğun bir kurs paylaşım. Sizə təhlükəsiz və faydalı bir kurs tövsiyə etmək istəyirəm. Bu kurs eBay başda olmaqla internet üzərindən düzgün şəkildə pul qazanmağın yollarını öyrədir. Və ən yaxşı tərəfi odur ki, kurs çox bahalı deyil, cəmi 25 manat, təxminən 15 dollar dəyərindədir və bir dəfəlik ödənişdir. Yəni, adi məktəb hazırlıq dərsləri qiymətlərindən belə daha sərfəlidir. Bundan əlavə bəzən sağa-sola mənasız şeylərə pul xərcləyirik, amma belə vacib biliklərə gəldikdə tərəddüd edirik. Bu kurs isə tam dolğun və əhatəlidir. Saytın adı E-Ticarət Eğitim Kursudur və kurs türk dilində hazırlanıb. Sayt linkini videonun aşağısındakı açıqlama hissəsinə əlavə etmişəm. Kursa necə qoşula bilərsiniz? 1. Sayta daxil olun. 2. Kurslarımız səhifəsinə keçin. Bu arada birbaşa kurs səhifəsi linkini açıqlamaya qoymuşam. 3. eBay kurslarından birini seçin və ödəniş edin. Gördüyünüz kimi kurslarda hal-hazırda 50% endirim var dostlar. Bunu da nəzərinizə çatdırmaq istədim. 4. Ödəniş etdikdən dəqiqələr içində dərs paneliniz açılacaq və dərslərə baxmağa başlaya bilərsiniz. Ödənişi də güvənli şəkildə bank kartınızla edə bilərsiniz. Ödənişlər tam güvənli şəkildə həyata keçir. İstədiyiniz yerdən istənilən vaxt dərslərə onlayn baxa bilərsiniz. Əlavə üstünlükləri odur ki, hər zaman, hər yerdən öyrənə bilərsiniz. Telefon, tablet, kompüter bütün cihazlardan kursa giriş olur. Sürətli dəstək xidməti mövcuddur. Asan qeydiyyat və dərhal giriş imkanı. Əgər sualınız varsa, şərhlərdə yaza bilərsiniz. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Təşəkkürlər dostlar.